Azərbaycanda koronavirusla mübarizədə müsbət dinamika nəzərə çarpır. Sağalanların sayı yoluxanların sayını üstəliyir. Belə ki, son sutka ərzində yoluxma sayı 2047, sağalma sayı isə 2610 olub. Digər bir tərəfdən isə vaksinasiya prosesi sürətlə davam edir. İnfeksionist Vasif Əliyev bildirir ki, peyvəndləmə prosesinin sağalma sayının artmasından daha çox yoluxanların sayının azalması istiqamətində müsbət nəticələri oldu. Bilirik ki, Azərbaycanda noyabr-dekabr aylarına nisbətən bu aylarda artıq 2000-lər civarında bir yoluxma, hansı ki, piki yaşadıq. Ancaq bunun niyə bu əvvəlki dönəmin nisbətən az olmasının səbəbindən biri noyabr-dekabr aylarında kütləvi olaraq yoluxma halların sayısı olduysa da, eyni zamanda yanvar ayından başlayaraq kütləvi olaraq peyvəndləmə prosesinə başlanması oldu ki, peyvənd olunan insanlar bilir ki, bu xəstəlik ya yüngül formada keçirir, ya ümumiyyətlə asimptomatik formada keçirir. Təbii ki, ölkə əhalisinin artıq 1 milyon üzərində olan insanların peyvənd olunması buna öz müsbət təsirini göstərməyə bilməzdi. Və eyni zamanda da dediyim kimi, noyabr-dekabrında kütləvi yoluxma halları sayıda buna bir pozitiv təsir oldu. İnfeksionist həmçinin yay aylarında bu virusun yayılma tezliyi məsələsinə də aydınlıq gətirdi. O bildirdi ki, insanlar yay aylarında qapalı məkanlardan daha çox açıq hava məkanlarına üstünlük verirlər. Yəni, təmas riski qış aylarına nisbətən azalır. Amma isti aylarda bu virusun azalmasına dair hər hansı bir sübut yoxdur. Hansı ki, keçən il yay ayında biz bu təcrübəni müşahidə etmişik. Düşünmürəm ki, bu yayda, keçən yaydakı kimi ola bilər. Ağır formada keçirə bilər. Çünki kütləvi olaraq peyvəndləmə prosesinə başlanılıb, əhalinin çox hissəsi artıq təbii yolla da bu virusu yoluxub, artıq ona qarşı antitel yaranıb. Ancaq unutmamaq lazım ki, bu antitel müvəqqətidir. Peyvənd sonrası da yaranmış antitel özü də müvəqqətidir. Biz daim nəzarətdə olmalıyıq, biz daim özümüzü kənar şəxslərdən, potensial virus daşıyıcı olan insanlardan qorumalıyıq və eyni zamanda əgər özümüzdə asimptomatik formada virus varsa, onu qarşı tərəfə ötürməsini qarşılamaq məqsədi ilə mütləq maskazımı taxmalıyıq, gigiyena qayda əmr etməliyik və təbii ki, sosial məsafəni qorumalıyıq. Xatırladaq ki, ölkəmizdə 1 milyondan çox vaksin vurulub.